Azərbaycanın ilk universitet təhsilli alim və müəllimi, İslam dünyasının ilk təbiətşünas alimi, Moskva Universitetinin namizədlik diplomu ilə bitirən ilk müsəlman məzun, Bakı Gimnaziyasının ilk müsəlman müəllimi, İslam xeyriyyəçiliyi hərəkatının banisi, Milli Teatr və Mətbuatın banisi, Azərbaycanda Qızlar Gimnaziyasının açılmasının təşəbbüskarı, Azərbaycan müəllimlərinin birinci qurultayının təşkilatçısı və sədri, böyük marifçi, vətənpərvər Həsən bəy Zərdabi. Həsən bəy Məlikov bəzi mənbələrə görə 1837, digərlərinə görə 1842-ci ildə Göyçay qəzasının Zərdab kəndində anadan olur. İlk təhsilini doğulduğu kənddə mədrəsədə alır, Şamaxı və Tiflisdə təhsilini məktəbdə davam etdirir. Daha sonra təqayüdlə Moskva Dövlət Universitetinin Fizika-Riyaziyyat Fakültəsində təbiət elmləri üzrə təhsil alır. 1869-cu il noyabr ayının 18-də Həsən bəy Zərdabi Bakı Realni Gimnaziyasına təbiət tarixi müəllimi vəzifəsinə təyin edilir. O, burada işlədiyi müddətdə həmin məktəbdə oxuyan kasıb və yetim uşaqlara kömək etmək, küçələrdə səfil dolaşan uşaqları məktəbə düzəltmək məqsədi ilə xeyriyyə cəmiyyəti təşkil edir. Yetişməkdə olan nəslin təlim tərbiyəsində təhsillə yanaşı, mədəni mühitin formalaşmasının əhəmiyyətini dərk edən Həsən bəy Zərdabi 1873-cü ildə Nəcəf bəy Vəzirovun, Əskər bəy Adıgözəlovun yaxından iştirakı ilə Bakı Realni Gimnaziyasının otaqlarından birində dramaturgiyamızın banisi Mirzə Fətəli Axundzadənin Hacı Qara komediyasını tamaşaya qoyur. Bununla da Azərbaycan Milli Teatrının əsası qoyulur. Hər bir vilayətin qazeti, gərək o vilayətin aynası olsun. Marifdən, elmdən məhrum bir xalq, işıqdan məhrumdur deyə düşünən Zərdabi, qazet yaratmaq üçün Bakı qubernatoru Staroselskiyə müraciət edir. Qubernatorun məsləhəti ilə qazetin adı Əkinçi qoyulur, adına uyğun olaraq əkin və ziraət xəbərlərinin yer almasına icazə verilir. Yalnız bu halda türkçə qazetin çıxması mümkün ola bilərdi. Bununla əlaqədar Həsən bəy İstanbuldan hürufat gətizdirir və xeyli zəhmətdən sonra 1875-ci ilin 22 iyulunda Bakıda qubernator mətbəəsində Azərbaycan dilində Əkinçi qəzetinin nəşrinə müvəffəq olur. Beləliklə, Azərbaycan milli mətbuatının əsası qoyulur. Əkinçi Azərbaycan həmçinin bütün Rusiyada nəşr olunan ilk türk dilli qəzetidir. Əkinçi yalnız əkin biçindən yazmır, dövrün bütün problemlərini işıqlandırır, üstü örtülü şəkildə çar idarə üsulunu tənqid edir, dini xurafatı pisliyir, təhsilin önəmini anlatmağa çalışır, marifçilik funksiyasını yerinə yetirir. Zərdabinin fəaliyyətindən qorxuya düşən polis idarəsi onu Bakıdan uzaqlaşdırmaq məqsədi ilə dəfələrlə təzyiqlər göstərir. Zərdabi həm də mollaların təhdidləri ilə ateist, Osmanlı agenti, şapqalı Rus kimi təhqirlərlə üzləşir. 1878-ci ildə öz razılığı ilə məktəbdən azad olunur. Ailəsi ilə birlikdə doğma kəndi Zərdaba köçür, 1896-cı ilə qədər orada yaşamalı olur. Daim xalqının inkişafı üçün çalışan ziyalı burada da fəaliyyətsiz dayanmır. Kənddə məktəb açmaq üçün çalışır. Həsən bəyin 1883-cü ildə Kaspi qəzetində dərc etdirdiyi Zərdabda məktəb olacaqdırmı məqaləsi bu arzunun ispatıdır. Hətta o, öz evini məktəb kimi istifadə edir. 1906-cı ildə Bakıda keçirilən Azərbaycan müəllimlərinin birinci qurultayının təşkilatçısı və sədri olur. İkinci qurultayda isə xəstə olduğu üçün iştirak edə bilmir. Həsən bəy Hənifə Məlikova ilə ailə qurur, iki oğlu, iki qızı dünyaya gəlir. Hənifə xanım Azərbaycanın ilk marifçi qadınlarından biri olmuşdur. Əli Mərdan bəy Topçubaşovla ailə quran böyük qızı Pəri, mühacirətdə dünyasını dəyişir. Digər qızı Qərib Soltanın sonralar qəbri tapılır. Oğlu Mithət bəy represiyaya məruz qalaraq güllələnir. Azərbaycanın parlaq şəxsiyyətlərindən olan Həsən bəy Zərdabi 1907-ci ildə iflic olur və dünyasını dəyişir. Mənim üçün təntənəli dəfin mərasimi düzəltməyin deyə vəsiyyət edir. Lakin həmin gün Bakıda böyük bir izdiham müşahidə olunur. Rusiyanın demək olar ki, hər bir regionundan oxucular onun ölümü haqqında məlumatlar yayır. Tazə Həyat qəzeti Zərdabinin ölümünə həsr etdiyi nömrəsində dəfin mərasiminin hələ Bakının tarixində görünməmiş bir hüzünlə, kədərlə keçirildiyini qeyd edir. Həsən bəy Zərdabi köhnə Bibi Heybət məscidinin yanında dəfn olunur. Lakin 1937-ci ildə həmin ərazilər dağıdılır, Zərdabinin sümükləri bir müddət evdə saxlanılır. 1957-ci ildə vəfatının 50 illiyi qeyd olunarkən, onun nəşi Fəxri Xiyabanda dəfn olunur. Böyük tarixi və ədəbi şəxsiyyət olan Həsən bəy Zərdabi. Qiymət, öz işin üçün mükafat, tərif və s. axtarma.
xalq üçün çalış, o arxanca gedəcək və səni qiymətləndirəcək deyirdi. Bütün ömrünü xalqının yolunda sərf edən Həsən bəy Zərdabinin ən böyük mükafatı xalqın sevgisi oldu.